Çingiz Aytmatov, Cəmilə. Budur, mən yenə sadə bir haşiyəyə salınmış bu kiçik şəklin qabağındayım. Sabah səhər Ayla getməliyəm, ancaq ona baxmaqdan hələ də doya bilmirəm. Elə bir şəkil mənə xeyir-dua verəcəkdir. Onu hələ heç bir sərgiyə verməmişəm. Bundan başqa qohumlarım Ayıldan yanıma gəldikdə də onu gizlətməyə çalışıram. Şəkildən utanmalı bir şey yoxdur, ancaq bununla belə o sənət nümunəsi olmaqdan çox uzaqdır. Şəkil onda təsvir olunmuş torpağın özü qədər sadədir. Şəklin dərinliyində boz payız səmasının bir parçası təsvir olunmuşdur. Uzaq dağ silsilələrin üzərində külək alı buludları sürətlə qovalayır, ilk planda tünd qırmızı yovşanlı step uzanır. Yenicə tökmüş yağışdan sonra hələ də qurumamış qara yolda görünür. Yolun kənarında quru sındırılmış çiya kolları bir-birinin böyrünə girmişdi. Araba çarxlarının açdığı yol boyu iki yolçunun ayaq izləri görünür, uzaqlaşdıqca bu izlər zəifləyir, yolcuların özləri isə elə bil bir addım atan kimi haşiyədən çıxacaqlar. Yolculardan biri, belə də mən biraz qabağa qaçıram. Bu əhvalat mənim ilk gənclik illərimdə olmuşdu. Müharibənin 3-cü ili idi. Ata və qardaşlarımız uzaq cəbhələrdə Kursk və Oryol ətrafında vuruşurdular. O zaman biz 10-15 yaşlı yeniyetmələr idik. Kolxozda işləyirdik. Gündəlik kəndli əməyinin ağırlığı hələ möhkəmlənməmiş çiyinlərimizin üzərinə düşmüşdü. Biçin günləri daha ağır keçirdi. Həftələrlə evdə olmurduq. Bütün günü və gecəni çöldə, xırmanda ya da taxılın daşındığı stansiya yollarında keçirirdik. Taxıl bitməkdən, sanki oraqların da qızdığı belə qızmar günlərdən birində mən boş araba ilə stansiyadan geri qaydırdım. İstədim bir evə dəyim. Dərənin lap böyründə, küçənin qutardığı təpənin üstündə möhkəm saman hasarı alınmış iki həyət durur. Həyət-bacanın yanında söyüd ağacları ucalır. Bunlar bizim evlərdir. Ta keçmiş zamanlardan bizim iki ailə bir yerdə yaşayır. Mənim özüm böyük evdənəm. İki qardaşım var. Hər ikisi məndən böyüdür və hər ikisi subaydır. İkisi də cəbhədədir və çoxdandır ki, heç birindən xəbər yoxdur. Atam köhnə dülgərdir. Sübhün gözü açılan kimi namaz qılıb, kolxoz həyətindəki dülgərxanaya yola düşür, bir də axşamdan xeyli keçmiş qaydırdı. Evdə anamla bacım qalırdı. Qonşu həyətdə ya da Ayılda kiçik ev adlandırılan həyətdə bizim yaxın qohumlarımız yaşayırlar. Vaxtilə ulu babalarımız ya da onların ataları doğma qardaş olmuşlar. Lakin mən onları ona görə yaxın qohum adlandırıram ki, biz bir ailə kimi yaşayırıq. Hələ babalarımızın köçəriliyi etdiyi bircə köçəbə saldıqları, bircə qaramal otardıqları zamanlardan belə olmuşdur. Bu adəti biz də saxlayırdıq. Ayılda kollektivləşmə təşkil ediləndə atalarımız qonşuluqda ev eşiyi saldılar. Nəinki təkcə biz. Bəlkə də iki çayın arasında ayıl boyu zamanı uzanan Aral küçəsi başdan başa bizim nəsildəndir. Biz hamımız bir qəbilədən çıxmışıq. Kollektivləşmədən çox keçməmişdi ki, kiçik evin yiyəsi öldü. Arvadı və iki kiçik yaşlı oğlu qaldı. O zaman Ayılda hələ də kök salmış köhnə qəbilə adətinə görə dul qadını oğulları ilə birlikdə Ayıldan kənara buraxmaq olmazdı. Buna görə də bizim qəbilədən olan adamlar atamı dul qalmış qadınla evləndirdilər. Ulu babalarımızın ruhu da onu bu işə məcbur edirdi. Çünki atam mərhumun ən yaxın qohumu idi. Beləliklə bizim ikinci ailəmiz yarandı. Kiçik ev, öz həyət bacası, öz qaramalı ilə müstəqil hesab olunurdu. Lakin əslində isə bir yerdə yaşayırdıq. Kiçik evdə iki oğlunu orduya göndərmişdi. Böyük oğlu Sadıq elə evlənən kimi getmişdi. Gic-gic olsa da onlardan məktub alırdıq. Kiçik evdə mənim kiçik apa, yəni kiçik ana adlandırdığım anam və onun gəlini Sadığın arvadı qaldı. Hər ikisi səhərdən axşama dək kolxozda işləyirdi. Kiçik anam xeyirxah, üzü yola, fağır bir qadındı. Hər işdə arx qazılmasında ya da suvarmada cavanlardan geri qalmırdı. Bir sözlə, kətməni əlində möhkəm tuturdu. Bəxtindən də gəlini çox işləy idi. Cəmilə qaynanası kimi yorulmaq bilməyən bacarıqlı bir qız idi. Ancaq xasiyyəti biraz başqa idi. Mən Cəmiləni çox istəyirdim. O da mənim xətrimi istəyirdi. Çox dostlaşmışdıq, ancaq bir-birimizi öz adımızla çağırmağa cəsarət etmirdik. Əgər başqa-başqa ailədən olsaydıq, əlbəttə mən onu adı ilə çağırardım. Mən onu böyük qardaşımın arvadı kimi Ceni, o da kiçinə
bala çağırırdı. Hərçənd ki, mən kiçik deyildim və aramızdakı yaşda fərq də çox deyildi. Ancaq ailələrdə bu bir qayda idi ki, gəlinlər ərinin kiçik qardaşlarını kiçinə bala yaxud mənim qaynım çağırmalıdırlar. Hər iki həyətin ev işləri ilə mənim anam məşğul olurdu. Hörüklərini sap bağlayan gülməli bacım da ona kömək edirdi. Çətin günlərdə bacımın nə cür səli işlədiyi heç zaman yadımdan çıxmaz. O bostanın dalında hər iki həyətin quzu və buzovlarını otarır, ev həmişə isti olsun deyə təzə çırpı yığırdı. Anamın tənhalığı ona unutduran və onu itkin düşmüş oğulları haqqında düşündürməkdən yayındıran mənim bu fındıqburun bacım idi. Evdə asayişə və firavanlığa görə bizim böyük ailəmiz anama minnətdardı. O hər iki həyətin küllü ixtiyar sahibəsi, ailənin sirdaşı idi. O çox cavan ikən bizim köçəri babalarımızın ailəsinə gəlmiş və sonra ailələri ədalətli idarə etməklə onların xatirəsini müqəddəs tutmuşdur. Ailədə hamı onunla hörmətli, insaflı, ağıllı, təcrübəli ev sahibəsi kimi hesablaşırdı. Evdə hər şeyi anam idarə edirdi. Düzünü deyim ki, ailə sakinləri atamı ailə başçısı kimi tanımaq istəmirdilər. Adamların bu və digər münasibətlə dedikləri bu sözləri az eşitməmişdim. Yaxşısı budur ki, heç ustanın yanına getməyəsən. Onun işi gücü ancaq balta işlətməkdir. Onlarda böyük ana hər şeyin başıdır. Onun yanına getsən yaxşı olar. Onu deməliyəm ki, gənc olmağıma baxmayaraq tez-tez təsərrüfat işlərinə qarışırdım. Bu mənə ona görə müəssər olmuşdu ki, böyük qardaşlarım cəbhəyə vuruşmağa getmişdilər. Məni də tez-tez zarafatla, bəzən də lap ciddi tərzdə iki ailənin cigiti, ailənin müdafiəçisi və dolandıranı adlandırırdılar. Mən bununla fəxr edirdim və məsuliyyət hissi heç zaman məni tərk etmirdi. Anam da çalışırdı ki, mən müstəqil olum. O istəyirdi ki, mən hər gün dinib danışmadan taxta yonub mişarlayan atam kimi deyil, təsərrüfatçı və fərasətli olum. Mən arabanı evin yanından söyüdün kölgəsində saxlayıb, yan qayışları boşaltdım və darvazadan içəri girdim. Briqadirimiz Orozmatı həyətdə gördüm. O həmişəki kimi atın üstündə oturmuşdu. Qoltuq ağacı da yəhərə bağlanmışdı. Anam da onun yanında durmuşdu. Nə barədə isə mübahisə edirdilər. Yaxınlaşanda anamın bu sözlərini eşitdim. Bu baş tutan iş deyil. Allahdan qorx. Harada görünüb ki, arvad araba ilə kisə daşıya. Yox, əzizim, mənim gəlinimdən əlini çək. Qoy bu vaxtadək necə işləyibsə eləcə də işləsin. Onsuz da gecəm gündümüz yoxdur. İki həyəti idarə etmək sənə zarafat gəlməsin. Yaxşı ki, qız böyüyüb. Bir həftədir ki, düzələ bilmirəm. Belim ağrıyır. Elə bil keçə döymüşəm. Qarıqdalı isə bax, yanır, su istəyir. O sinəsinə düşmüş çalmanın ucunu ara-sıra içəri salaraq yanıqlı-yanıqlı danışırdı. O hirslənəndə adətən belə edərdi. Siz necə adamsınız? Deyə Orozmat atın üstündə yırğılanaraq özündən çıxmışdı. Əgər mənim ayağım olsaydı, sizdən heç xahiş edərdim. Əvvəllər olduğu kimi kisələri arabaya özüm doldurub aparardım. Mən də bilirəm ki, bu arvad işi deyil. Bəs kişini haradan tapım? Buna görə də qərara gəldi ki, əsgər arvadlarından xahiş eləyək. Siz öz gəlininizə qadağan edirsiniz. Böyüklərimiz isə bizim abrımızı tökürlər. Əsgərlərə çörək lazımdır. Biz isə planı pozuruq. Belə də şey olar, heç yaraşan işdir. Mən qamçını yerlə sürüyə-sürüyə onlara yaxınlaşdım. Briqadir məni görən kimi çox sevindi. Görünür ki, başına təzə fikir gəlmişdi. Əgər siz gəlininiz üçün belə qorxursunuzsa, onun qayını o fərəhlə məni göstərdi. Heç kəs ona yaxınlaşmağa qoymaz. Arxayın ola bilərsiniz. Seyid qoçaq oğlandır, bax, bizi dolandıran bu uşaqlardır. Darda da ancaq onlar köməyimizə çatırlar. Anam briqadirə sözünü qurtarmağa macal vermədi. Ay mənim səfilim, gör bir nəyə oxşayırsan deyə deyindi. Saçlarına bir bax, atandan da heç olmaz oğlunun başını qırxmağa da vaxt tapmır. Orozmat anamın nə işarə vurduğunu tez başa düşdü. Yaxşı dedi, qoy oğlunuz bu gün qocaların yanında qalsın. Seyid bu gün evdə qal, atları yemlə, səhər tezdən isə Cəmiləyə araba verərik, bir yerdə işlərsiniz. Ancaq deyirəm ha, onun üçün sən cavabdehsən. Yaxşı, baybiçə, siz narahat olmayın. Seyid qoymaz ki, ona bir söz deyən olsun. Əgər iş o yerə gəlib çatsa, Daniyarı da onlarla göndərərəm. Siz ki, onu tanıyırsınız. Fağır oğlandır. Bu yaxında cəbhədən qayıtmış oğlanı deyirəm. Ütülükdə stansiyaya taxıl daşıyırsınız. O zaman kim cəsarət edib sizin gəlininizə
toxuna bilər. Elə deyil, Seyid. Sən necə bilirsən, istəyirik ki, Cəmiləni sürücü qoyaq. Ancaq anan razı olmur. Sən onu yola gətir. Briqadirin tərifi və mənimlə yaşlı bir adam kimi məsləhətləşməsi sinəmə yatdı. Eyni zamanda Cəmilə ilə birlikdə stansiyaya getməyin necə yaxşı olacağını təsəvvürümə gətirdim. Ciddi bir ifadə alaraq anama dedim. Ona heç nə olmaz, canavar yeməyəcək ki. Mən çoxdanın sürücüsü kimi dişlərim arasında işgüzarcasına yerə tüpürdüm. Çiyinlərimi ata-ata qamçını arxamca sürütləyib uzaqlaşdım. Bir buna bax, deyə anam təəccübləndi və elə bil sevindi də, ancaq dərhal acıqla çığırdı. Mən sənə göstərərəm canavar nədir. Sən haranın biləni oldun, ağıllı tapıldın da. O da bilməsə, bəs kim biləcək? O sizdə iki ailənin cigitidir. Onun fəxr edə bilərsin. Orozmat qorxa-qorxa anama baxaraq mənim tərəfimi saxladı. Qorxurdu ki, təzədən onun tərsliyi tuta. Lakin anam etiraz eləmədi. Yalnız birdən-birə əyildi, dərindən nəfəs alıb dedi. O haranın cigiti oldu, hələ uşaqdır. Gecəni gündüzü də işdə olur. Bizim cigitlər isə indi Allah bilir haradadırlar. Həyətlərimiz öz başına buraxılmış köçəbələr kimi bomboşdur. Mən onlardan çox uzaqlaşdığım üçün anamın daha nələri dediyini eşitmədim. Gedə-gedə qamçını evin küncünə elə vurdum ki, toz qalxdı. Hətta əllərini şappıldadaraq həyətdə təzə yapan bacımın gülümsəməsinə də əhəmiyyət vermədən əda ilə talvarın altına keçdim. Orada çöməlib oturdum və güvəcdən su töküb əllərimi yumağa başladım. Sonra otağa keçib bir piyalə qatıq içdim. İkinci piyaləni isə pəncərənin qabağına aparıb içinə çörək doğramağa başladım. Anam və Orozmat hələ də həyətdə idilər, ancaq daha mübahisə etmirdilər. Yavaşcadan sakitcə söhbət edirdilər. Görünür ki, qardaşlarım barədə danışırdılar. Anam şişmiş gözlərini hərdən bir paltarının ətəyi ilə silir və görünür ki, ona təskinlik verən Orozmatın sözlərinə başı ilə dalğınlıqla cavab verərək dumanlı nəzərlərini ağacların kəlləsindən lap uzaqlara zilləmişdi. O elə bil öz oğullarını burada görmək ümidində idi. Qüssəyə qapılmış ana sanki briqadirin təklifi ilə razılaşmışdı. Öz məqsədinə çatmasından çox razı qalmış briqadir isə qamçı ilə atın belini şappıldadaraq sürətli yorğa yerişi ilə həyətdən çıxdı. O zaman əlbəttə nə anam, nə də mən bu işin nə cür qurtaracağını düşünmürdük. Cəmilənin iki atlı arabanın öhdəsindən gələ biləcəyinə mənim heç şübhəm yoxdur. Atları o yaxşı bələddir. O dağ aylı Bakayirdə ilxıçı qızı idi. Bizim Sadıq da ilxıçı idi. Güya bir dəfə baharda cıdır zamanı o Cəmiləyə çata bilməmişdir. Kim bilir, bu nə qədər doğrudur. Ancaq danışırdılar ki, bu əhvalatdan sonra pərt olmuş Sadıq Cəmiləni götürüb qaçmışdır. Bununla belə başqaları isə deyirdilər ki, onlar bir-birinə sevərək evlənmişlər. Nəysə, onlar cəmi 4 ay bircə yaşamışdılar. Sonra müharibə başlamış və Sadığı orduya çağırmışdılar. Cəmilənin uşaqlıqdan ilxi qovmasındanmı, ya da nədənsə onun xasiyyətində kişilərə xas bir tündlük və hətta bəzən kobudluq da hiss olunurdu. O kişi kimi də möhkəm işləyirdi. Qonşu qadınlarla yola getməyə bacarırdı, ancaq onun nahaq yerə bir balaca incidən kimi söyüşdən heç kəsdən geri qalmazdı. Arvadları saçlamışdı da. Qonşular dəfələrlə şikayətə gəlmişdilər. Bu gəlininiz necə adamdır? Kandara qədəm basdığı heç bir həftə olmaz, ancaq elə bil dilot yeyib. Nə hörmət başa düşür, nə həya. Elə yaxşı ki, belə adamdır. Anam onların cavabını verirdi. Mənim gəlinim sözünün düzünü adamın gözünün içini deməyi sevir. Pıç-pıçı danışıb altdan sancmağındansa bu yaxşıdır. Sizinkilər özlərini məlaki kimi göstərirlər, ancaq əslində iyimiş yumurta kimidirlər. Bayırdan təmiz bahama, içərisinin iyi adamın ürəyini bulandırır. Atam və kiçik anam Cəmilə ilə rəftarda heç zaman başqa qaynata və qaynalar kimi sərt və öcəşkən deyildilər. Ona mehriban idilər, onu sevirdilər və yalnız bir şey arzulayırdılar ki, o Allaha və ərinə sadiq olsun. Mən onları başa düşürdüm. 4 oğullarını müharibəyə göndərdikdən sonra onlar hər iki həyətin yeganə gəlini Cəmilə ilə təskinlik tapırdılar. Buna görə də onun üstündə əsim-əsim əsirdilər. Lakin mən öz anamı başa düşmürdüm. O adamı elə belə sevən adamlardan deyildi. Ağır və tünd xasiyyəti vardı. Öz köhnə adət-ənənəsi ilə yaşayardı və həmişə də buna riayət edərdi. Hər il baharın girməsi ilə o atamın hələ vaxtı ilə cavanlıqda düzəltdiyi köçəri alacağını həyatda qura, içərisində ardız budaqlarından ocaq qalayıb tüstülədərdi.
O bizi də ciddi zəhmət sevən və böyüklərə hörmət ruhunda tərbiyə edərdi. Bütün ailə üzvlərindən tələb edərdi ki, qeyd-şərtsiz ona tabe olsunlar. Cəmilə isə bizə gəldiyi ilk günlərdən özünü başqa gəlinlər kimi aparmırdı. Doğrudur, o böyüklərə hörmət eləyi, onların sözünə qulaq asırdı, ancaq heç zaman onların qabağında baş əymirdi. Bununla belə başqa cavan gəlinlər kimi üzünü yana çevirən, tək burnunun altında mızıldanıb söymürdü, ürəyindəkini həmişə açıq deyərdi və öz fikrini deməkdən də çəkinməzdi. Anam tez-tez Cəmilənin tərəfini saxlayıb onunla razılaşardı. Ancaq axırıncı söz həmişə özününki olurdu. Mənə elə gəlirdi ki, anam Cəmilənin simasında onun ürəyinin açıq və özünün ədalətli olmasından özünə tay bir adam görürdü və gizlində fikirləşirdi ki, gələcəkdə onu öz yerinə qoysun. Onu özü kimi tam hüquqlu ev sahibəsi, özü kimi baybicə və ailənin sirdaşı etsin. Qızım, Allaha dua et ki, deyə anam Cəmiləyə nəsihət verirdi. Sən varlı və xoşbəxt bir evə düşmüsən. Bu sənin xoşbəxtliyindir. Qadının xoşbəxtliyi ondadır ki, uşaq doğsun və bir də evində bolluq olsun. Allaha şükür, biz qocaların topladığı bu şeylərin hamısı sənə qalacaqdır. Özümüzlə qəbirə aparmayacağıq ki, xoşbəxtliyi yalnız o adam əlində saxlaya bilər ki, o öz namusu və vicdanını qoruya bilsin. Bunları yadında saxla və özündən göz qulaq ol. Lakin Cəmilənin bəzi xasiyyətləri qaynananı açmırdı. O, uşaq kimi həddindən artıq gülüb danışandır. Bəzən adama elə gəlirdi ki, Cəmilə heç bir səbəb olmadan gülməyə başlayır, özü də lap hündürdən, ürəklə. İşdən evə döndükdə o təmkinlə həyətə girməkdənsə arxın üstündə hoppanıb qaça-qaça gəlirdi. Boş-boşuna gah bir qaynanasını, gah da o birini öpməyə başlayırdı. Cəmilə mahnı oxumağı da sevirdi. O həmişə böyüklərdən çəkinmədən bir şey zümzümə edirdi. Əlbəttə, bütün bunlar gəlinin ailə içərisindəki rəftarı haqqında ayılda yaranıb, hifz olunan təsəvvürlərlə bir aya sığmırdı. Lakin hər iki qaynana onunla təsəlli tapırdı ki, vaxt ötdükcə Cəmilə yaşa dolub ağıllanacaqdır. Cavanlıqda elə hamı belə olmayıb məgər. Mənim üçünsə dünyada Cəmilədən yaxşısı yox idi. Bizim üçün birlikdə çox yaxşı keçirdi. Heç bir səbəb olmadan gülüşür və həyətdə bir-birimizi qovurduq. Cəmilə qəşəng qızı idi. Boy buxunlu idi, düz cod saçlarını iki sıx və ağır hörük şəklində hörmüşdü. Ağ ləçəyini məharətlə bağlayaraq onu alnına tərəf azca endirdi. Bu ona çox yaraşırdı. Hamar sifətinin qaraşın dərisini xüsusi gözəlliyi verirdi. Cəmilə güldüyü zaman onun göyümtül qara badamı gözləri gənclərə məxsus şıltaqlıq ilə parıldayırdı. Birdən-birə ədəbsiz aylı mahnılarını oxumağa başladıqda isə onun yaraşıqlı gözlərində qadınlara xas bir parıltı görünürdü. Mən tez-tez görürdüm ki, cigitlər xüsusilə evlərinə qayıtmış cəbhəçilərin gözləri onda qalırdı. Cəmilə özü də zarafat etməyi sevirdi. Doğrudur, həddini aşanların payını verirdi, ancaq bununla belə onun hərəkətləri mənə toxunurdu. Mən onu kiçik qardaşların öz bacılarını qısqandığı kimi qısqanırdım. Cəmilənin yanında cavan oğlanlar göründü. Bir bəhanə ilə onlara mane olmağa çalışırdım. Qürurlanır və onlara elə qəzəblə baxırdım ki, sanki bütün görkəmimlə siz çox da qaqqıldaşmayın. O mənim qardaşım arvadıdır və elə güman eləməyin ki, arxasında heç kəs yoxdur, demək istəyirdim. Belə dəqiqələrdə mən qəsdən çəkinmədən yeri gəlmədi söhbətə qoşulur və Cəmilənin yan-yörəsində hərlənənləri lağa qoymağa çalışırdım. Bundan bir şey çıxmadıqda isə özümü saxlaya bilməyib xoruzlanırdım. Cavanlar qəhqəhə çəkib gülüşürdülər. Sən Allah bir buna bax, demə onun cənəsiymiş, qiyamətmiş, heç xəbərimiz yox. Mən canımı dişimə yığıb özümü saxlayırdım. Ancaq qulaqlarımın qızardığını hiss edirdim. Hirsimdən gözlərim də yaşarırdı. Mənim cenim, Cəmilə isə mənim başa düşürdü. Özünü gülmədən gözlə saxlayaraq ciddi görkəm alırdı. Bəs siz elə güman eləyirsiniz ki, cenelər küçədə tökülüb qalıb, deyə o cigitlərə təşəxxüslə cavab verirdi. Bəlkə sizdə küçəyə tökülüb, bizdə isə yox. Gedək qaynım, sizi görüm. O başını diş tutaraq özünü göstərir və çiyinlərini lovğa-lovğa oynadırdı. Mənimlə birlikdə uzaqlaşdı, da isə sakitcə gülümsəyirdi. Mən onun bu təbəssümündə həm pərtləşdiyini, həm fərəhləndiyini görürdüm. Bəlkə də o zaman öz-özlüyündə belə fikirləşirdi. Səfih, əgər mən istəsəm, heç kəs qabağımı kəsə bilməz. Bütün ailənizlə izləsəniz də bacara bilməzsiniz.
Belə hallarda günahkarcasına susurdum. Bəli, mən Cəmiləni qısqanırdım. Ona pərəstiş edirdim. Fəxr edirdim ki, o mənim cinimdir. Onun gözəlliyi, müstəqilliyi, onun sərbəstliyi ilə fəxr edirdim. Biz onunla ən səmimi dost idik və bir-birimizdən heç bir şey gizlətmirdik. Həmin günlərdə ayılda kişilər az idi. Bundan istifadə edən bəzi cavanlar qadınlarla həyasızcasına rəftar edir və onları adam yerinə qoymurdular. Güya onların sağına soluna keçmək lazım deyil. Əl eləyən kimi keyfin istədiyini qaçıb yanına gələcəkdir. Bir dəfə ot biçimi zamanı bizim uzaq qohumumuz Osman Cəmiləyə sataşmağa başladı. Osman da o biri cavanlar kimi güman edirdi ki, heç bir qadın onun sözündən çıxmaz. Cəmilə onun əlini hirslə özündən uzaqlaşdırıb, kölgəsində uzandığı tayanın altında qalxdı. Əl çək, deyə incikliyi ilə ondan üz çevirdi. Siz ilxı dayçalarından bundan başqa nə gözləmək olar? Tayanın altında özünü yayıb uzanmış Osman yaş dodaqlarını nifrətlə büzüşdürdü. Pişiyin ağzı ətə çatmayanda deyər ki, iyi verir. Nə əzilib büzülürsən? Özün də lap sino gedirsən. Burnunu çox diş tutma. Cəmilə kəskin bir hərəkətlə ona tərəf döndü. Bəlkə də gedirəm. Ancaq bizim taleyimiz belədir. Sən axmaq isə gülürsən. 100 ildə tək qalsam sənin kimləri heç üzünə tüpürmək istəmərəm. Adamın ürəyi bulanır. Müharibə olmasaydı, görüm sənin üzünə heç baxan olardımı? Mən də elə də onu deyirəm də, müharibə olduğu üçün sən ər qamçısı görməmsən, ona görə də belə qudurmusan. Osman gülümsədi. Mənim arvadım olsaydın, gör avazın belə gələrdimi? Cəmilə dönüb ona nə isə demək istədi, lakin sustu. Başa düşdü ki, onunla ağız-ağıza verməyə dəyməz. Nifrətli baxışlarla bir xeyli ona baxdı. Sonra çimçişə-çimçişə tüpürdü və yabanı götürüb uzaqlaşdı. Mən tayanın dalında arabanın üstündə dayanmışdım. Cəmilə məni görən kimi tez dönüb başqa tərəfə getdi. Mənə elə gəlirdi ki, onu deyil, məni təhqir ediblər. Mən rüsvay olmuşam. Ürəyim yana-yana onu danladım. Axı sən niyə belələri ilə ağız-ağıza verirsən? Niyə onlarla danışırsan? Cəmilə o gün axşama dək qaşqabaqlı gəzdi. Mənimlə nə bir kəlmə danışdı, nə də üzü güldü. Mən arabanı Cəmilənin yanına sürəndə o içinə salıb biruzə vermədiyi inciliyi haqqında mən heç bir şey soruşmayım deyə yabanı tez ot qalağına sancıb onu bir nəfəsə qaldırdı və qabığınca gətirərək üzünü onun dalında gizlətdi. O otu boşaldır və dərhal o biri ot qalağına tərəf yollanırdı. Araba tez doldu. Mən uzaqlaşanda qandırılıb geri baxdım. Cəmilənin yabanı dəstəyini söykənərək bir neçə dəqiqə məyus durub nə haqda isə fikirləşdiyini, sonra isə təzədən işə girişdiyini gördüm. Biz axırıncı arabanı yüklərkən Cəmilə durub günəşin batmasına xeyli tamaşa etdi. Bu dəqiqələrdə o elə bir yer üzündə olan hər şeyi unutmuşdu. Çayın arxasında Qazax çöllərinin qurtaracağında yorğun düşmüş axşam günəşi təndirin ağzı kimi alovlanırdı. O göydəki yumşaq buludları öz şəfəqi ilə qızardaraq üfüqün arasına ağır-ağır çəkilir və aşağılarda artıq qaranlığın çökdüyü bənövşəyi stepə son işığını yayırdı. Cəmilə qüruba elə dilsiz bir məftunluqla baxırdı ki, sanki şirin yuxu görürdü. Zərif sifəti parıldayırdı. Yarı açıq qalmış dodaqlarında məsum bir gülüş vardı. Bu zaman Cəmilə hələ də ona demək istədiyim məzəmmətli sözləri elə bil cavab verərək mənə tərəf döndü və elə tərzdə danışdı ki, sanki aramızda gedən söhbəti davam etdirirdi. Sən isə kiçinə bala, onun haqqında fikirləşmə, qoy cəhənnəm olsun, o da insandır yəni. Cəmilə bunu deyib sustu. Sönən günəşi süzərək köksünü ötürdü və dalğın halda sözünə davam etdi. Osman kimlər insanın qəlbini nə başa düşür? Yox, heç kəs bunu başa düşmür. Bəlkə də belə kişilər dünyada heç yoxdur. Mən atları döndərənə dək Cəmilə bizdən kənarda işləyən qadınların yanına qaçdı. Mən onların bərkdən fərəhlə güldüklərini eşitdim. Ona nə üz verdiyini demək çətindir. Gününün qürubuna baxarkən bəlkə başına təzə bir fikir gəlmişdi. Bəlkə də yaxşı işlədiyi üçün fərəhlənmişdi. Mənə arabada hündür ot qalağının üstündə oturub Cəmiləyə baxırdı. O ağ ləçəyini başından çəkib saldı və qollarının geniş açaraq yenicə çalınmış kölgənin çəmənlə rəfiqəsinin arxasınca qaçdı. Külək onun paltarının ətəyini yellədirdi. Birdən mənim də üstümdən qüssə götürüldü. Osmanın laqqırtısı haqqında fikirləşməyə dəyərmi? Hə, getdik, deyə mən tələsib atları qovdum. Həmin gün brigadirin mənə tapşırdığı kimi başımı qırxdırmaq üçün atamı gözləməyə qərar aldım.
Bu müddət ərzində Sadığın məktubuna cavab yazmağa başladım. Bu işdə də bizim öz qaydamız vardı. Qardaşlarım məktubu atamın adına yazırdılar. Ayıl poçtalyonu onları anama verirdi. Məktubları oxumaq və cavab yazmaq isə mənim borcum idi. Mən məktubu oxumamışdan qabaq bilirdim ki, onu Sadıq yazmışdır. Çünki onun məktubları sürüdəki quzular kimi bir-birinə oxşayırdı. Sadıq məktubu həmişə bu sözlə başlayırdı. Can sağlığı haqqında məktub. Sonra isə bir qayda olaraq yazırdı. Bu məktubu poçtla səfalı, gülçiçəkli talasda yaşayan qohum əqrabama, istəkli son dərəcə əziz atam Colçubaya göndərirəm. Sonra anamın daha sonra öz anasının, onlardan sonra isə Cərgə ilə bizim hamımızın adı gəlirdi. Bütün bunlardan sonra qəbilə ağsaqqallarının, yaxın qohum qardaşların haqqında vacib suallar başlardı. Yalnız lap axırda Sadıq tələmtələsi yazırdı. Ha belə arvadım Cəmiləyə salam göndərirəm. Əlbəttə, ata ilə ana sağ-salamat olduqda, ailədə ağsaqqallar və yaxın qohum əqrəba sağ-salamat olduqda, arvadının adını birinci çəkmək, xüsusilə onun adına məktub yazmaq yaxşı deyil. Hətta ədəb xaricindədir. Təkcə Sadıq deyil, özünü hörmət eləyən hər bir kişi belə düşünürdü. Bunun haqqında danışmağa da dəyməz. Çünki bütün ailədə bu bir qayda idi. O nəinki müzakirə edilməli idi. Onun haqqında heç düşünmürdük də. Bir də buna vaxt yox idi. Axı hər bir məktubun arzusunda idi. Onun gəlişi fərəhli bir hadisə idi. Anam məni məktubu bir neçə dəfə oxumağa məcbur edərdi. Sonra onu diqqətlə cadar-cadar olmuş əllərini alar və vərəqi əlində elə saxlayardı ki, elə bil quşdur, indicə pırıldayıb uçacaqdır. Nəhayət bükülməyən barmaqları ilə məktubu çətinliklə üçkünc bükərdi. Mənim əzizlərim, sizin məktubları tilsim kimi hifz edib saxlayacağıq, deyə onun səsi ağlamaqdan titrəyərdim. Hələ bir soruşur ki, orada atam, anam, qohumlarım necədir? Bizə nə olacaq axı? Ayılda evimizdə oturmuşuq. Siz özünüzdən danışın görək. Orada nə eləyirsiniz? Heç olmazsa bir kəlmə də olsa yaz ki, sağ-salamatam, vəssalam. Bizə bundan artıq şey lazım deyil. Anam üçbucaq məktuba yenə də bir xeyli baxır, sonra onu bütün məktubların saxlandığı dəri torbaya qoyub sandıqda gizlədərdi. Əgər Cəmilə bu zaman evdə olsaydı, məktubu oxumaq üçün ona da verərdilər. O məktubu həmişə əlinə alanda mən onun pörtdüyünü hiss edərdim. Gözlərini sətirlərin üzərində sürətlə gəzdirərək, ürəyində acgözlüklə oxuyardı. Məktubun axırına yaxınlaşdıqca onun çiyinləri sallanar, yanaqlarının qızartısı yavaş-yavaş çəkilərdi. Axırıncı sətirləri oxumadan məktubu elə bir soyuqqanlıqla anama verərdi ki, sanki aldığı borcu geri qaytarır. Anam görünür ki, gəlinin kefinin belə pozulduğunu öz bildiyi kimi yazar və ona ürək-dirək verərdi. O sandığı bağlaya-bağlaya deyərdi. Niyə belə? Sevinməkdənsə qüssələnirsən. Məgər təkcə sənin ərin əskərdir? Bu dərd bir tək sən deyil ki, bütün elin dərdidir. El necə dözürsə, sən də döz. Elə bilirsən ki, başqaları öz ərləri üçün darıxmır, sən də darıq, ancaq üzə vurma, içinə sal. Cəmilə susardı, lakin onun inadkar, hüzünlü baxışları sanki deyərdi. Anacan, sən heç bir şey başa düşmürsən. Sadığın məktubu bu dəfə Saratovdan gəlmişdi. O orada hospitalda yatırdı. Sadıq yazırdı ki, yaralandığı üçün Allah qoysa payızda evə qayıtacaqdır. Biz tezliklə onun görüşə biləcəyimiz üçün sevinirdik. Mən həmin günü evdə qala bilməyib xırmana getdim. Həmişəki kimi orada yatdım. Atları yoncalığa buraxıb ayaqlarını bağladım. Sədr qaramalı yoncalığa buraxmağa icazə vermirdi. Mən isə atları yaxşı saxlamaq üçün bu qaydanı pozurdum. Dərədə xəlvət bir yer tanıyırdım. Gecə vaxtı burada məni heç kəs görə bilməzdim. Lakin bu dəfə atları açıb oraya aparanda məlum oldu ki, məndən qabaq kimsə yoncalığa 4 at buraxmışdılar. Bu məni hövsələdən çıxartdı. 2 atlı arabanın sürücüsü olmaq mənə hövsələdən çıxmaq üçün haqq verirdi. Heç fikirləşmədən qərara gəldim ki, malikanəmə soxulmuş bu həyasızın dərsini vermək üçün atlarını yoncalıqdan çıxarıb qovum. Lakin birdən briqadirin gündüz haqqında mənə danışdığı Daniyarın 2 atını tanıdım. Sabahdan onunla birlikdə stansiyaya taxıl daşıyacağımı xatırlayıb atları əl vurmadım və xırmana qayıtdım. Daniyar demə burada imiş. O arabasının çarxlarını yenicə yağlayıb qurtarmış, indi isə oxun qayqalarını bürüb möhkəmləndirirdi. Daniki, dərədəki sənin atlarındır, deyə soruşdum. Daniyar başını ağır-ağır mənə tərəf döndərdi. İkisi mənimdir. Bəs ikisi?
Cəmilədir, nədir? Onunkudur. Sənin nəyindir? Cenindir? Bəli, cenimdir. Brigadir özü onları buraya buraxdı və tapşırdı ki, gözüm üstlərində olsun. Yaxşı ki, mən atları qovmamışam. Gecə düşdü, dağlardan əsən axşam küləyə kəsdi. Xırmana da sakitliyi çökdü. Danyar saman tayasının altında mənim yanımda uzandı. Lakin birazdan sonra qalxıb çaya tərəf getdi. O yaxınlıqdakı sıldırımın üstündə dayandı. Əllərini arxasında çarpazladı və başını azca çiyninə əyərək beləcə xeyli müddət dayanıb durdu. Onun arxası mənə tərəf idi. Onun sanki balta ilə yonulmuş uzun yöndəmsiz figurası yumşaq ay işığında aydın sezilirdi. O elə bil gecə vaxtı aşırımda daha aydın səslənən çayın gurultusuna həssaslıqla qulaq asırdı. Bəlkə də gecənin mənim üçün aydın olmayan daha başqa səslərini və hənirtisini dinləyirdi. O yenə də çayın qırağında yatmaq istəyir, səfi. Mən gülümsündüm. Danyar bizim ailə təzə gəlmişdi. Bir dəfə bir oğlan uşağı qaça-qaça köfşənliyə gəlib xəbər verdi ki, ailə yaralı əsgər gəlmişdir. Ancaq kimdir, nəçidir, tanımır. Qiyamət qopdu. Ayılda qayda belə idi, cəbhəçilərdən biri qaydan kimi gələn adama baxmaq, onunla əl verib görüşmək, ondan əhval tutmaq, cəbhədə qohumlarını görüb görməməsini soruşmaq və yeni xəbərlərə qulaq asmaq üçün böyüşdən tutmuş kiçiyədək hamı sürü kimi qaçıb gedirdi. Bir hay-küy qopurdu ki, ağız deyəni qulaq eşitmirdi. Hərəsi bir söz deyirdi. Bəlkə qardaşımdır, qayıdıb. Bəlkə də qudamdır. Bu vaxt biçincilər qaçıb getdilər ki, məsələnin nə yerdə olduğunu öyrənsinlər. Danyar demə əslən bizim yerlidir. Bizim ayıldandır. Danışırdılar ki, uşaqlıqda o yetim qalmış, 3 il qapılarda sürünmüş, sonra isə Çaxmaq çölündəki Qazaxların yanına getmişdir. Ana tərəfdən onun qohumları Qazaxdırlar. Yaxın qohumlar da yoxdur ki, sonralar oğlanı geri qaytarsınlar. Beləliklə onu hamı yadda çıxarmışdı. Evdən getdikdən sonra nə cür yaşadığı haqda ondan soruşduqda Danyar qeyri-müəyyən cavab verərdi. Ancaq hər halda məlum olurdu ki, həyatın və yetimliyin acısını dadmışdır. Həyat Danyarı oyuncaq topu kimi bu başdan o başa atıb tutmuşdur. O uzun müddət Çaxmaq şoranlıqlarında qoyun otarmışdı. Yaşa dolduqda çöllərdə kanal qazmış, yeni pambıq savxozlarında işləmiş, sonra Daşkənd ətrafında Angren kömür mədənlərində çalışmışdır. Oradan da orduya getmişdir. Danyarın öz doğma ayılığına qayıtmasını cəmaət bəyəndi. Yad ölkələrdə nə qədər dolaşdısa da axırda qayıtdı. Demək alnında belə yazılıb ki, doğma arxdan su içsin. Öz dilini də yadından çıxarmayıb. Danışdığı bir balaca Qazaxcaya oxşasa da təmiz danışır. Ağsaqqallar deyirdilər, tulpar dünyanın o başında da olsa öz ilğısını axtarıb tapar. Öz vətəni, öz xalqı kimi üçün əziz deyildir. Yaxşı eləyib qayıdıb. Biz də sənin dədələrinin ruhu da razı qaldı. Allahın köməkliyi ilə Germanı yıxan kimi rahat yaşayacağıq. Onda sən də başqaları kimi ev eşiyi qurarsan, ailən olar. Sənin də ocağından tüstü çıxar. Danyarın babalarını xatırlayıb, onun hansı qəbilədən çıxdığını dürüst müəyyən etdilər. Beləliklə bizim ailədə yeni qohum Danyar meydana çıxdı. Budur, bir gün Brigadir Arozmat sol ayağından axsayan hündür boylu donqar əskəri bizim yanımıza biçənəyə gətirdi. O şinelini çiyninə ataraq Arozmatın alçaq, yorğa yerişli madyanından geri qalmamaq üçün inadla addımlayırdı. Brigadir isə öz alçaq boyu və cəddliyi ilə uzun Danyarın yanında dəcəl çay cüllütünü xatırladırdı. O zaman uşaqlar buna gülüşürdülər də. Danyarın hələ o vaxt tamam sağalmamış, yaralı ayağı dizindən bükülmürdü. Buna görə o biçinciliyə yaramazdı. Onu bizim uşaqların yanına otçalan maşına təyin etdilər. Açıq deyim ki, Danyar o qədər də xoşumuza gəlmirdi. Hər şeydən qabaq onun adama yovuşmazlığı bizi açmadı. Danyar az danışır, danışanda da hiss olunurdu ki, bu zaman o tamam başqa şey haqqında düşünür. Onun nəysə öz fikirləri var. Öz dalğın, xəyalpərvər gözlərini sənin sifətinə zilləyib baxsa da, başa düşmürdün ki, o səni görür ya yox. Onun haqqında belə deyirdilər. Yazıq oğlan, görünür ki, cəbhədən sonra hələ də özünə gəlməyib. Maraqlı orası idi ki, Danyar bu cür daimi dalğınlığı ilə bərabər çox sürətlə və dəqiq işlərdi. Kənardan baxanda adama elə gəlirdi ki, o danışıb gülən və açıq-saçıq bir adamdır.
Bəlkə uşaqlıqda keçirdiyi ağır yetimlik onu öz hissi və fikirlərini gizlətməyə öyrətmiş, onda belə bir təmkinlik yaratmışdır, bəlkə də. Daniyarın cəhənglərində iri qırışlar olan nazik dodaqları həmişə möhkəm büzülmüş olardı. Gözləri sakit-sakit, kədərli baxardı. Yalnız çevik oynaq qaşları onun həmişə yorğun olan arıq sifətini canlandırardı. Hərdən bir boylanıb durar və sanki başqalarına müəyyəssər olmayan bir şey eşitdiyi üçün qaşları alnına tərəf dartılar və gözləri qeyri-məlum bir sevinclə parıldardı. Sonra isə o uzun müddət gülümsər və nəyə isə sevinərdi. Bütün bunlar bizə qəribə gələrdi. Təkcə bu deyil, onun başqa qəribəlikləri də vardı. Axşamlar biz atları açaraq talvarın yanında oturar və aşpaz qadının bizə yemək bişirməsini gözlərdik. Daniyar isə keşik təpəsinin üstünə qalxıb, axşam hava qaralana-dək orada oturardı. O orada neyləyir? Onu gözətçi qoyublar nədir? Biz gülərdik. Bir dəfə mən maraqlandığım üçün təpənin üstünə Daniyarın yanına qalxdım. Orada diqqəti cəlb edən heç bir şey yoxdur. Yasəmən rəngli axşam qaranlığına qərq olmuş dağa təyi sitət geniş uzanmışdı. Tünd, alatoran çöllər elə bil sakitlik içərisində ağır-ağır əriyirdi. Daniyar mənim gəlməyimi heç qımıldanmadı. O dizlərini qucaqlayaraq oturmuş, dalğın, lakin parlaq nəzərləri ilə qabağa baxırdı. Yenə mənə elə gəldi ki, o mənim işdə bilmədiyim səslərə qulaq asır, bəzən donuxur və geniş açılmış gözləri ilə donub qalırdı. Onu daxilən nə isə üzürdü və mən elə fikirləşirdim ki, o indicə ancaq mənim qarşımda deyil, mənə məlum olmayan böyük geniş bir varlığın qarşısında ürəyini açacaqdır. Sonra mən ona baxanda onu tanımadım. Daniyar süst və məyus halda oturaraq elə bil işdən sonra istirahət edirdi. Bizim kolxozun biçənəkləri Kurkureu çayının çaylaq yerlərində səpələnmişdi. Bizdən biraz uzaqda Kurkureu çayı dərədən çıxıb, barın quduz bir axınla vadi ilə axır, ot çalımı dağ çaylarının daşdığı vaxtda olur. Axşamdan bulanıq, köpüklü sular artmağa başladı. Çayın güclü lərzəsindən çomada gecə yarısı yuxudan oyandım. Mavi sakitləşmiş gecə öz ulduzları ilə çomaya baxırdı. Hərdən soyuq külək əsirdi, torpaq yatırdı, yalnız gürultulu çay elə bil bizi hədələyərək üstümüzə hücum çəkirdi. Bizim lap sahildə olmasaq da gecə bizə elə gəlirdi ki, su lap yaxındadır. Qeyri-ixtiyari olaraq qorxuya düşürdük. Birdən o komanı yuyub aparmasın. Yoldaşlarım dərin yuxuya getmişdilər. Mən isə yata bilməyib çölə çıxdım. Kurkureu çaylağında gecə gözəl və qorxunc olur. Çəmənin o yan bu yanında ayaqlarına çidar vurulmuş atlar qaralır, onlar şehli otdan doyunca yeyərək indi hərdən bir fınxırır, ehmalca mürgü vururdular. Mənimlə bir cərgədə isə Kurkureu əzilib, xarab olmuş süd pöhrəliliklərini əyərək sahilə hücum çəkir və özü ilə bərabər daşları sürütləyib içərilərə aparırdı. Susmaq bilməyən çay qəzəbli, dəhşətli bir gürultu ilə gecənin sakitliyini doldururdu. Adamı qorxu götürürdü. Dəhşətli idi. Belə gecələrdə mən Daniyarı həmişə xatırlayırdım. O adətən lap sahildə, ot qalaqlarının üstündə yatardı. Görəsən bəs qorxmur, çayın gürultusundan qulaqları batmır, görəsən o yatır, ya yox. Nə üçün o çayın qırağında tək yatır? Bundan nə ləzzət alır? Qəribədir. Elə bil zamanı adamı deyil. Bəs indi haradadır? Ətrafıma baxıram. Heç kəsi görmürəm. Sahil əydəmli təpələrlə uzanıb gedir. Qaranlıqda dağların başları görünürdü. Orada yuxarılarda sakitləşdi və ulduzlar parıldaşırdı. Daniyarın ayılda özünü dost tapmaq vaxtı çoxdan çatmışdı. Lakin o əvvəlki kimi tək tənha idi. Sanki o dostluq ya düşmənçilik, rəğbət ya paxıllıq məfhumlarından xəbərsizdi. Axı ayılda o cigit hörmətdə idi ki, həm özünü, həm də başqasını qoruya bilir. Xeyirxahlıq eləyənlər də və bəzən də məhdimazarlıq vuranlar ağsaqqallardan geri qalmayıb, məclis və ehsanları idarə edənlər qadınların da nəzərini cəlb edir. Əgər Daniyar kimi adam özünü kənara çəkərək aylığın gündəlik işlərini qaynayıb qarışmırsa, onu bəziləri sadəcə olaraq görmür, bəziləri isə mərhəmətlə deyirdilər. Onun heç kəsə nə zərəri, nə də xeyri dəyir. Yazıq bir təhər yaşayırsa, o da kifayətdir. Belə adam bir qayda olaraq ya rişxənd, ya da şəfqət predmeti olur. Öz yaşımızdan böyük görünməyə çalışaraq əsl cigitlərə tay olmaq istəyən, biz yeniyetmələr isə üzünə deyil, öz aramızda Daniyara həmişə gülürdük.
Biz hətta ona da gülürdük ki, o idman geyimini çayda özü yuyur, özü də qurumamış əyninə geyir. Çünki cəmi bircə idman geyimi vardı. Lakin qəribə idi, Danyar üzdən elə bil sakit və fağır idi. Ancaq biz yenə də onunla açılışmağa cəsarət etmirdik. Ona görə yox ki, o bizdən yaşca böyük idi. Əslinə baxsan aramıza vurtut 3 ya 4 yaş fərqi var idi. Belələri ilə biz heç nəzakətsizlik gözləmir, onlarla sən deyə danışırdıq. Və ona görə də yox ki, sərt və təşəkküslü idi və bu da bizi ona hörmət etməyə məcbur edirdi. Yox, onun qara dinməzliyində, qəmgin dalğınlığında nə isə bizim başa düşmədiyimiz bir şey var idi. Bu da hamını lağa qoymağa hazır olan biz yeniyetmələrin əl-qolunu bağlayırdı. Bizim özümüzü təmkinli aparmamıza bəlkə də baş vermiş bir hadisə səbəb oldu. Mən çox yetik bir oğlandım. Öz suallarımla adamları tez-tez bezdirirdim. Cəbhəçilərdən müharibə haqqında soruşmaq isə mənim üçün əsl bir ehtirasa çevrilmişdi. Danyar bizim biçənəyə gəldikdən sonra təzə cəbhəçidən bir neçə söz qopartmaq üçün əlverişli fürsət axtarırdım. Bir dəfə axşam işdən sonra ocağın başına toplaşmışdıq. Yeyib içir və rahatlıqla dincəlirdik. Danike nə qədər ki yatmamışıq, müharibədən bir şey danış, deyə mən xahiş etdim. Danyar əvvəlcə dinmədi və biraz da elə bil incimiş kimi oldu. O ocağın oduna xeyli müddət baxdı, sonra başını qaldırıb bizi süzdü. Müharibədən deyirsən? Deyə o soruşdu və sanki öz-özlüyündə düşündüklərinə cavab olaraq boğuq səslə əlavə etdi. Yox, yaxşısı budur ki, müharibədən heç xəbəriniz olmasın. Sonra o qandırıldı. Quru otlardan bir qucaq götürdü və onu ocağa ataraq bizim heç birimizə baxmadan odu üfürməyə başladı. Danyar daha heç bir söz demədi. Onun dediyi hətta bu qısa cümlədən də məlum oldu ki, müharibə haqqında belə sadəcə danışmaq asan deyildir. Mən öz-özümə xəcalət çəkdim və Danyardan müharibə haqqında daha heç bir şey soruşmadım. Lakin ayılda Danyarın üzünə alan maraq sürətlə soyuduğu kimi həmin gecə də tez unuduldu. Ertəsi gün səhər tezdən Danyarla birlikdə atları xırmana gətirdi. Bu zaman Cəmilə də gəlib çıxdı. Hələ uzaqdan bizi görən kimi çağırdı. Ey kiçinə bala, mənim atlarımı buraya gətir. Bəs duruqlar hanı? O elə bil ömrü boyu sürücü olmuşdu. Arabanı işgüzarlıqla nəzərdən keçirdi. Çarx oymaqlarının yerinə yaxşı düşüb-düşməməsini ayağı ilə vurub yoxladı. Danyarla birlikdə arabaları sürüb Cəmiləyə yaxınlaşdıq. Bizim görkəmimiz ona gülməli göründü. Danyarın uzun, arıq ayaqları elə bil indicə ayağından çıxacaq. Cemboğazlı kirza çəkmələrinin içərisində oynayırdı. Mən isə qaralıb, döyənək olmuş tabanlarımla atların böyrünü döyəcləyirdim. Amma nə bir-birinizi tapmırsınız, deyə Cəmilə fərəhlə başını qaldırdı. Rəngimədən bizə əmr verməyə başladı. Cəld olun, istir düşənə də stepi ötüb keçək. O atların yüyənlərindən tutub onları arabanın yanına apardı və qoşmağa başladı. Atları özü qoşdu, ancaq bir dəfə məndən xahiş etdi ki, cilovları necə bağlamağı ona öyrədim. Danyar isə heç görmürdü. Elə bil yanımızdan heç yerli debli bir adam yoxdur. Cəmlənin qətiyyəti və hətta lovuğa arxayınlığı Danyarı görünür ki, heyrətə salmışdı. O dodaqlarını qəribə bir tərzdə bir-birinə qısaraq acıqla və eyni zamanda gizli heyrət hissi ilə Cəmiləyə baxırdı. Danyar buğda kisəsini qapanın üstündən qaldırıb arabaya gətirəndə Cəmilə onun üstünə qabardı. Bu nədir? Həri özü üçün işləyəcək? Yox dostum, belə olmayacaqdır. Əlini mənə ver. Ey kiçinə bala, sən niyə durub baxırsan? Tez arabanın üstünə qalx. Kisələri yerbəyir elə. Cəmilə özü Danyarın əlindən yapışdı və onlar birlikdə bükülmüş qolları üstündə kisəni qaldırdıqda zavallı Danyar utandığından qızardı. Sonra onlar hər dəfə bir-birinin əlini möhkəm sıxaraq kisələri gətirəndə başları bir-birinə toxunurdu. Bu zaman mən Danyarı özünə çox pis hiss etdiyini və dodaqlarını möhkəm-möhkəm dişlədiyini görürdüm. O Cəmilənin sifətinə baxmamağa çalışırdı. Cəmilə isə onu elə bil görmür və qapancı qızla zarafatlaşırdı. Arabalara doldurub cilovları əlimizdə alanda Cəmilə hiyləgərliklə göz vurub gülə-gülə deyirdi. Ey Danyarsan, nəsən, səninləyəm. Nə olsan da kişsən, yola birinci sən at. Danyar yenə arabanı dinməz-söyləməz sürüb yola düşdü. Yazıq, sən nə utancaqsan, deyə mən fikirləşdim. Yolumuz çox uzaq idi. 20 kilometr steplə keçməli, sonra da dərənin içi ilə stansiyaya getməli idi. Ancaq bir şey yaxşı idi ki, stansiyanın lap özünə də yol həmişə enişdi.
Atlara güc düşmürdü. Bizim ayıl Kurkureo böyük dağların ətəyində çay sahilində salınmışdır. Dərəyə enənə qədər ayılın tünd çətirli ağları həmişə görünür. Bir gün ərzində ancaq bircə dəfə stansiyaya gedib qayıda bilirdik. Səhər çıxırdıq, günortadan sonra ancaq gəlib ayla çatırdıq. Gün amansızcasına yandırıb yaxırdı. Stansiyada izdihamı yarıb keçmək mümkün değildi. Bütün vadilərdən gəlmiş, kisələrlə dolu arabalar, biriskalar, uzaq dağlıq kolxozlardan gəlmiş yüklü eşşəklər və öküzlər hər tərəfi tutmuşdu. Onları buraya əyinlərində gündən yanıb solmuş paltar olan, yalın ayaqları daşa dəyib əzilmiş və dodaqları istidən çatlayıb qanamış, tozlu qara oğlanlar və əsgərlər sürüb gətirmişdilər. Taxıl tədarükü məntəqəsinin qapısından taxılın hər sümbülü cəbhəyə şüarı yazılıb asılmışdı. Həyətdə basırıq idi. Arabaların səs-küyü ətrafa yayılmışdı. Həyətlə yanaşı alçaq hasarın arxasında paravoz cür isti buxar buraxaraq dəm şlakı fışqıra-fışqıra manevra edirdi. Qatarlar qulaq batırıcı gürültü ilə yanımızdan ötüb keçirdi. Dəvələr köpüklü ağızlarını açaraq qəzəb və həyəcanla nərildəyib yerdən qalxmaq istəmirdilər. Qəbul məntəqəsinin qızmış dəmir damındakı buğda tığ vurulmuşdu. Taxıl kisələrini taxta yolun üstü ilə lap dama tək yuxarı qaldırmaq lazım gəlirdi. Kəsif buğda idi, toz adamın boğazını tıxayırdı. "Ey, cavan oğlan, bir mənə bax!" deyə yuxusuzluqdan gözləri qızarmış qəbul edici aşağıdan çığırdı. "Yuxarı apar, lap yuxarı." O yumruğu ilə hədələyir və söyürdü. O nə üçün söyürdü? Onsuz da biz bilirik ki, haraya daşımaq lazımdır, oraya da daşıyacağıq. Biz bu taxılı çiyinlərimizə lap çöldən buraya daşıyırdıq. Çöldə isə qadınlar, qocalar və uşaqlar onu əkib becərmişlər. Orada bu saat işin qızğın vaxtında kombaynçı öz dövrünü çoxdan yaşamış, işdən düşmüş kombaynın yanında vurnuxur, qadınların beli olaraq tutmaqdan ikiqat olmuş və balaca uşaqlar yerə düşmüş, hər bir sümbülü ehtiyatla yığırlar. Çiyinlərimdə daşıdığım kisələrin nə cür ağır olduğunu indiyədək yadımdadır. Bu ən güclü kişilərin işi idi. Kisələrin çiynimdən düşməməsi üçün mən dişimlə onların qırağından möhkəm-möhkəm tutaraq əyilib düzələn, xırçıldayan taxtanın üstü ilə yırğalana-yırğalana yuxarı qalxırdım. Tozdan boğazım qəhərlənir, ağırlıq qabırğalarımı basır, gözlərimə qaranlıq çökürdü. Bir neçə dəfə yolun yarısında zəiflədiyimi, kisənin çiynimdən sürüşdüyünü hiss edərkən onu yerə tullamaq və özüm də onunla birlikdə yerə yuvarlanmaq istəyirdim. Lakin dalımca adamlar gəlirdi. Onların da çiyinlərində kisə vardı. Onlar mənim yaşlılarım idi. Onlar da mən yaşda olan cavanlar ya da əskər arvadları idilər. Əgər müharibə olmasaydı, onları bu cür ağır yük daşımağa qoyardılarmı? Yox, belə bir işi qadınlar görəndə mənim geri çəkilməyə ixtiyarım yox idi. Budur, Cəmilə paltarını dizindən yuxarı çəkərək qabağımca gedirdi. Onun qaraşın qəşəng ayaqlarının əzələlərini nə cür gərildiyini, kisənin altında yay kimi əyilərək çevik bədənini nə cür səylə saxladığını görürdüm. Hərdən bir elə bil hər addımbaşı mənim zəiflədiyimi hiss edərək ayaq saxlayırdı. "Kiçinə bala, özünə ələ al, az qalıb." Onun öz səsi isə boğuq və tutqun idi. Biz buğdanı boşaldıb geri dönəndə Daniyara rast gəlirdi. O azca axsayaraq, güclü aram addımlarla həmişəki kimi taxtanın üstü ilə tək və dinməz söyləməz irəliləyirdi. Bizə çatanda Daniyar Cəmiləyə tutqun, odlu nəzər salırdı. Cəmilə isə belini düzəldərək əzilmiş paltarını sığallayırdı. O Cəmiləyə həmişə belə baxırdı. Elə bil Cəmilənin gördüyü birinci dəfə idi. Cəmilə isə onu saya salmadan yoluna düzəlib gedirdi. Həmişə də belə idi. Cəmilə ya ona gülür, ya da ona heç əhəmiyyət vermirdi. Bu onun keyfindən asılı idi. Yolla gedəndə ağlına nə gəlirdisə birdən mənə çığırırdı. "Haydi getdik." Bunu deyib o qamçını başının üstündə yellədərək atları qovurdu. Mən də onun dalınca çapırdım. Biz Daniyarı ötüb keçir, onu sıx tozun içində buraxırdıq. Doğrudur, bu zarafat idi, ancaq hamı buna dözməzdi. Daniyar isə görünür ki, bundan incimirdi. Biz onun yanından ötüb keçirdik. O isə qaşqabağını tökərək arabada dayanıb, bərkdən gülən Cəmiləyə heyrətlə baxırdı. Mən geri qanırılırdım. Daniyar hətta tozu içində də Cəmiləni ardınca baxırdı. Onun baxışları mərhəmətli və yumşaq idi. Lakin mən o zaman bu baxışlardakı inatca, gizli qüssəni sezə bilməmişdim. Cəmilənin nə onu lağa qoyması, nə də ona qarşı tam laqeyd olması Daniyarı bir dəfə də olsun özündən çıxarmırdı. Elə bir and içmişdi ki, hər şeyə dözsün. Əvvəllər ona yazığım gəlirdi və bir neçə dəfə də Cəmiləyə demişdim. "Cenə, niyə ona gülürsən? Yazıq adamdır."
Qoy rədd olsun, deyə Cəmilə gülüb əlini çırpırdı. Elə belə zarafat eləyirəm. Bu yalquzağa heç bir şey olmaz. Sonralar mən də Daniyara Cəmilənin özündən daha betər gülməyə başladım. Onun qəribə inadkar baxışları mənə narahat edirdi. Cəmilə kisəni çiyninə atanda bilsəniz ona nə cür baxırdım. Doğrudan da bu hay-küyə nətünlükdə, həyətdəki basırıqda Cəmilə öz möhkəm və dəqiq hərəkətləri, yüngül yerişi ilə narahat, çığırmaqdan səsi xırıldayan adamlardan seçilirdi. Elə bir bütün bunlar geniş düzən bir yerdə baş verirdi. Ona baxmamaq da mümkün değildi. Cəmilə kisəni arabadan götürmək üçün boynunu irəli uzadıb, qıvrılıb, çiynini elə qabağa verir və başını elə əyirdi ki, onun gözəl boynu bütünlüklə açıqda qalır, günəşdən bozarmış hörükləri az qala yerə dəyirdi. Daniyar bir bəhanə ilə ayaq saxlayır, sonra baxışları ilə onu qapıya dək ötürürdü. Yəqin o elə güman eləyirdi ki, bunu heç kəs görmür. Lakin mən hamısını sezirdim və bu mənim xoşuma gəlmirdi. Hətta hisslərimi bir növ təhqir edirdi. Mən Daniyarı Cəmiləyə heç cür layiq bilməzdim. Bir fikir ver, hətta o da Cəmiləyə baxandan sonra başqaları haqqında nə demək olar? Bunu düşünərkən bütün varlığımı qəzəb bürüyürdü. Hələ azad olmadığım uşaq xudbinliyi yandırıcı qısqanclıq hissi ilə alovlanırdı. Uşaqları axı öz yaxın adamlarını həmişə yad adamlara qısqanırlar. Buna görə də Daniyara acımaq əvəzinə özümdə indi ona qarşı elə ədavət hiss edirdim ki, başqaları ona güləndə mən sevinirdim. Lakin Cəmilə ilə mənim kələklərim bir dəfə çox pis qurtardı. Taxıl daşıdığımız kisələrin arasında yun cişdən tikilmiş 7 putluq iri bir kisə vardı. Ona bir adamın gücü çatmadığı üçün adətən içilişdə qaldırırdıq. Bir dəfə xırmanda Daniyarı lağa qoymaq istədi. Həmin iri kisəni onun arabasına qoyduq. Üstündə də başqa kisələri yığdıq. Yolda Rus kəndlərinin birisində kimin isə bağına girib alma dərdi və bütün yolu gülüşdü. Cəmilə almaları Daniyara atırdı. Sonra isə adətimiz üzrə onu ötüb keçdi və Daniyarı toz içində buraxdıq. O dərənin dalında dəmir yolu keçidində bizə çatdı. Yol bağlı idi. Buradan artıq bircə gedib stansiyaya çatdıq. Elə oldu ki, biz 7 pudluq kisəni tamamilə yaddan çıxartdıq. Arabaları boşaldıb qurtarandan sonra yadımıza düşdü. Cəmilə məni dəcəlcəsinə dümsüyləyib Daniyarı göstərdi. Daniyar arabada dayanıb fikirli halda kisəyə baxırdı. Görünür ki, onu nə cür qaldırmağı düşünürdü. Sonra o ətrafına baxırdı. Cəmilənin güldüyünü görüb bərk qızardı. Məsələnin nə yerdə olduğunu başa düşdü.